Konstitusiyada hər bir insanın öz dini əqidəsini yaşamağa, ifadə etməyə hüququ var, haqqı var. Heç kim bizə deyə bilməz ki, sən bizim dediyimiz kimi dini ifadə eləməlisən. Onu heç kimi konstitusiyada deyilmir. Konstitusiyada deyir ki, hər bir şəxs öz dini, vicdan azadlığı var, öz dini əqidəsini ifadə eləyə bilər. Bəli, biz də istəyirik dini olduğu kimi ifadə eləyək cəmiyyətə. İndi bu sizi narahat eləyəcək. Vəziyyətimiz o cibə girməklərdə mani olacaq. İfşa olacaqsınız. Ona da biz neyini? Siz əl çəkin o işlərdən. Bizə deməyin, biz əl çəkin. Xalq görür də, mühakimə eləyir, baxır, oğru kimdir, doğru kimdir, onları müəyyən eləyir də. Nə vaxtdan gəlib oğru doğruya deyər ki, məsələn, oğruq eləmə. İndi bu Azərbaycanda bu vəziyyət yaranıb. Oğru adamın üstünə qışqır, doğrunun üstündə ki, sən oğruq eləyirsən.